Bağışlanma, insan qorxduğu şey, qorxduğu şey nədir? Allahın əzabı, cəhənnəm əzabı, qəzəbi. Allah mənə rəhm eləsə, tələb etdiyi, umduğu şeyi əldə etmək deyilir. Bağışlanmaq, qorxduğu şeydən xilas olmaqdır, rəhmət isə umduğu şeyi əldə etməkdir. Və bu dua insanın umduğu, tələb etdiyi hər bir şey özündə şamil edir. Allahım mənə rəhm elə, Allah məni bağışla. Bağışlanmaq, qorxduğu şeydən xilas olmaq, rəhm etmək isə istədiyi, umduğu şeyi əldə etməkdir. Və sonra buyurur ki, qoy istəyini qət eləsin. Yəni, insanda tərəddüd olmalı deyil. Hər hansı bir şey istəyirsə Allahdan, qəti istəməlidir. Əgər məni istəyirsənsə bağışla, istəyirsənsə rəhmə belə yox. Və sonra buyurur ki, Allahı vadar edən, məcbur edən heç nə yoxdur. Yəni, bu da Peyğəmbər s.ə.v. qadağının səbəbini bildirir ki, Allah talanı vadar edən bir şey yoxdur. İstədiyin şeyi, yəni sən istəyirsən Allahdan, onu verməməyə vadar edən bir şey yoxdur. Allah talanı istədiyi hər bir şeydir. Və burada qadağan nə üçündür? Alimlər deyir ki, qadağanın səbəbi üçdür. Birincisi, bu cür istəyəndə Allahım istəyirsən bağışla, istəyirsən rəhm elə. Sanki elə hiss olunur ki, Allahı vadar edən var, məcbur eləyən var. Allahdan qeyri bunu bacaran var, sanki dua eləyən bunu istəyir. Və deyir ki, ya Rabbim, sanki mən səni məcbur eləmirəm, amma istəyirsənsə məni bağışla, istəyirsənsə bağışlama. Və ikinci isə, əgər istəyirsənsə sözü, sanki insan elə zənn edir ki, bu iş Allah üçün böyükdür, əzəmətlidir. Ola bilsin, əzəmətli böyük olduğu üçün Allah bunu istəməz. Və misal olaraq deyirlər ki, misal üçün kiməsə deyirsən ki, əgər istəyirsənsə, mənə 1 milyon ver. Və bilirsən ki, bu onun bacarmadığı bir iş ola bilər. İstəyirsənsə, yəni bacarırsansə ver, bacarmırsansə vermə. Və Peyğəmbər s.ə.v. deyir ki, qoy istəyini əzəmətli etsin, böyük etsin, yəni Allahdan istəsin. Ona görə müsəlman da balaca, böyük, hər bir şeyi Allahdan, Rəbbindən istəməlidir. Yəni, insan fikirləşməməli ki, böyük bir şeydir. Yəni, böyük olduğunu zənn edərək Allahdan istəməyini saxlamalı deyil. Allah Taala istədiyi hər bir şey verir. Allah üçün heç nə böyük, əzəmətli deyil. Hətta Allah Taala insanların hamısını bir gündə, bir anda bir kəlmə ilə hamısını qəbirlərdən qaldıracaq. Hər kəsi, bütün insanları, indiyə kimi yaşanmış insanların hamısını, qiyamətə qədər olanların hamısını Allahla bir kəlmə ilə qəbirlərindən durğuzacaq. Və bu, Allah üçün böyük deyil. Necə ki, Allahla buyurur, قُلْ بَلَا وَرَبِّي لَتُبْعَثُنَّ De ki, xeyr, Rəbbimə and olsun, mütləq siz diriləcəksiniz. ثُمَّ لَتُنَبَّعُنَّ بِمَا عَمِلْتُمْ Sonra sizə etdiyiniz əməllər xəbər veriləcək. Nə edib sən dünyada hamısı? وَذَلِكَ عَلَى اللّٰهِ يَسِيرٌ Və bu da Allah üçün asandır. Allaha çətin bir şey yoxdur. Yəni, Allah üçün böyük deyil. Allaha əzəmətli deyil. Və üçüncüsü isə, sanki tələb edən, istəyən insan, belə hiss edir ki, sanki Allaha möhtac deyil, Allaha ehtiyacı yoxdur. İstəyirsən bağışla, istəyirsən bağışlama. İstəyirsən rəhm elə, istəyirsən rəhm eləmə. Sanki bunu deyəndə bu cür hiss olunur. Ki, ehtiyacı yoxdur, möhtac deyil Allaha. Allaha ehtiyacı yoxdur.